Mətbuat AS xəbər verir ki, bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Kərimov deyib. O bildirib ki, bu strategiya müvafiq qurumlarla razılaşdırılmaqdadır. Bu çox önəmli proqram olacaq və növbəti 5-6 il ərzində zorakılığın aradan qaldırılması üçün mühüm addımlar ata biləcəyi. Yerli qanunvericilikdə yaxşı platforma yaradılıb, lakin düşünürəm ki, beynəlxalq praktikada daha qabaqcıl təcrübəyə də baxmaq lazımdır. Bu əsasən kişilərə və qadınlara əməyə görə bərabər haqqın verilməsi, əmək və məşğulluq sahəsində ayrı seçkiliyin olmamasıdır. Bunları diqqət mərkəzində saxlamalıyıq. Nazir müavin əlavə edib ki, ikinci istiqamət kimi institusional fəaliyyət gücləndirilməlidir. Hazırda Azərbaycanda 10 qeyri-dövlət mərkəzi akreditə olunub. Onlardan 6-sı Bakıda, 3-ü Gəncədə, 1-i Sumqayıtdadır. Bu mərkəzlərdə 1200-ə yaxın şəxsə sosial xidmətlər göstərilir. Regionlarda bu mərkəzlərin yaradılmasına ehtiyac var. Zorakılıq halları yalnız böyük şəhərlərdə deyil, regionlarda, uzqar kəndlərdə baş verir. Kərimov vurğulayıb ki, üçüncü istiqamət kimi qadınların ailələrdə sosial müdafiəsi gücləndirilməlidir. Son zamanlar qadınlar biznes sahəsində fəallıq göstərirlər. Bunu nəzərə alaraq onların biznes imkanlarına əl çatanlığı üçün şərait yaradılmalıdır. O qeyd edib ki, 2019-cu ilin aprelin 1-ni olan məlumat əsasən ölkədə 57 min ailəyə sosial yardım göstərilib. Onun 52%-i qadındır. 5-dən çox uşağı olan 3000-ə yaxın anaya sosial müavinət verilir. Azərbaycanda yaşa görə müavinət alanların 90%-ni qadınlar təşkil edir. Nazirlik 2019-cu ildə özünə məşğulluq proqramına qadınların daha çox qoşulmasına diqqət yetirəcək. Bu proqram çərçivəsində 52 min nəfər işlə təmin olunub, onlardan 18 mini qadınlardır.